Burda mən Azərbaycan ictimaiyyətinə müraciət eləyirəm. Milli məclisin bir Mikhail Zabelin adlı bir deputatı var. Yaxşı məsələ gəl. Bəli. Mikhail Zabelin, eee, bir neçə gün mundan qabaq sözsüz, ki, yəni Rusiyanın Azərbaycandakı səfirliyinin vasitəsilə, yəni səfir Bacharnikovonun komandasının hazırladığı o müraciət ki, var idi. O müraciəti ilə yəni Azərbaycanı, yəni məs Rus icmasının Azərbaycanda iki nümayəndələri adından Yəni müraciət edilib görə Ukraynaya və həmin nümayəndələrdən də çox ciddi etiraz oldu ki, sən bizim adımızdan danışa bilməzsən. Əvvəla o Zabelinə burdan demək istəyirəm ki, sən əvvəla Azərbaycan vətəndaşısan, Azərbaycan dilini öyrən, sən çaşma və burdan yenə də deyirəm, çaşmasın. Mən Zabelinə həqiqətən də bilirsiniz necədir, mən onun sonuncu hərəkəti məna çox pis təsir elədi. Azərbaycanı hədəfə gətirmək üçün idi bu müraciət. Aqardaş Azərbaycan rəsmiləri qaldığı halda sən kimsən? Azərbaycandan, gö Azərbaycandakı rus icmasın. Rus icmasısan, dəstəyçisən Rusiyaya da. Sən niyə məs Azərbaycandan Azərbaycandan Ukraynanı başbaşa gətirirsən? Bu məqsəd bilirsiniz nə idi? Bu Zabelin bu hərəkəti başından böyük bir hərəkətdir. Mən burdan hörmətli sahibə Qafarovaya, o cümlədən Milli Məclisin vice speakeri Adil Əliyevaya, hörmətli Fəzail İbrahimova, hörmətli Əli Hüseynliyə müraciət eləyirəm. Çağırın bu deputatı bundan soruşum ki, bunun məqsədi nədir Azərbaycanı hədəfə gətirməklə? Nə demək istir bu Mikhail Zabelin? Belə mi çoxmu ağıllıdır? Ağıllıdır, deputat funksiyalarını yerinə yetirir. Mən şəxsən bir Azərbaycan vətəndaşı olaraq ona dünənləri ə, sosial şəbəkə üzərindən yazdım. Ayıb olsun. Ayıb olsun, 3 dəfə ayıb olsun sənə, Zabelin. Və burdan onun seçicilərinə müraciət edirəm. Çağırın onu, bir ağıllandırın, bir tərbiyələndirin deyincə, yeri deyil bu yersiz hərəkətin əsla yeri yoxdur. Azərbaycanı və Azərbaycan xalqını hədəfə gətirmək lazım deyil. Ola bilsin sən düşünmürsən, sənin biraz başın yekədir. Yanında olan o Anastasiya Lavrina bizim Hörmətli həmkarımız CBC telekanalının ıı, aparıcısı. Biraz diqqətli olmaq lazımdır. Biraz ehtiyatlı olmaq lazımdır. Bütün dünyanın gözü qarşısında çox ıı, ciddi proseslər gedir. Burdan da rus jurnalisti deyir, ha hə, mən öz təşəbbüsümlə buna baxana. Azərbaycanın burada 44 günlüq ha haq savaşında mən bir dəfə Zabelni kanallarda görüb demədim. Bir dəfə görmədin ki, desin ki, rusizm icması, icması Azərbaycanın haqqının dəstəkləyir. Nə oldu? Hə? Azərbaycanın çörəyini yeyirsən, Azərbaycanın suyunu içirsən, Azərbaycanda oturub Azərbaycanın gül kimi ə, havasından bəhrələnirsən. Bir dəfə səsin çıxmadı, dərhal ə, Azərbaycanla Ukraynanı deməli baş-başa qoyursun. Ona görə də mən burdan fürsətdən istifadə edib hörmətli Sahibəxanım Qafarovaya müraciət edirəm. Bu deputat E, Mihail Zabelini və Milli Məclisin orada olan o vicdanlı e, deputatlarına müraciət edirəm. Növbəti e, iclasların birində bunu bir çağıırım başa salın ki, belə siyasi səbatsızlıq eləmək olmaz. Sənin şəxsən nə isə müraciət edə bilərsən, amma Azərbaycan vətəndaşlarını pis vəziyyətə qoymaq bizim orada Ukraynada 500 min insanımız yaşayır. Ümumiyyətlə Azərbaycan xalqının məsələdə bəridir zətfə. Bilirsiniz nədir? Rus mən başa düşürəm, hə, orada bəzi incə həssas məqamlar var, amma bu həssas məqamlar da sənə o səlahiyyəti vermir ki, sən bu boydan məktub yazasan və orada möhür Rus icması Azərbaycandan Ukraynaya ə, Ukrayna, Ukraynanın millətçiliyi ilə günahlandırır. O bunu Ukraynalılar da oxuyurlar. Və orada deyirlər bu Azərbaycanda bir nəfər tapılmadı. Bunu bir ifin çəkib desin ki, nə edirsiniz siz?